Basarkeçer rayonunun mərkəzində yerleşen kentlerden idi. Bala Məzrə, Böyük Məzrə. Bu kentler adlarını Göyçə Gölünün o cənub sahilindeki düzənliyin adından götürürler. Məzrə düzənliyi. Orada biz ona dana çiçəyi deyirdi. O dana çiçəyi heç yerde görməmişim. Tamam başka bir fos var idi. Belə çiçəyi idi. Çiçəkləri də belə böyründən çıxırdı. Çox maraqlı iyisi də var idi. O çiçək hələ də mənim yadımdadır, onun iyisi də hələ də yanımdadır ki, çox gözəl iyisi var idi. O çiçək həmişə açmırdı, yazın ancaq may ayının ortaları açırdı və tez solurdu. Drevni nazvani etik qor. Tutaq ki, Gegam dağları deyil, Gögəm dağlarıdır. Deməli, Gegar, həm o dərələyəzə qədər, Gegar o dərələyəzdə də var, o Gögər tayfaları. Gögəm və Gögər tayfaları o laf qədim, ilk Qafqaza gələn, eramızdan əvvəl 2-ci əsrdə gələn o ilk o Hun Göytürk tayfalarıdır. Ermənilər onu Gegar Kuni, Knablim, Gegam. Dağa yaylağa gedirdik biz. Gedib 3 ay yaylaqda qalırdıq. O yaylaqda təbiət tamam başqa cürüydü. Deməli, bulaqlar çox gözəl idi, həm də çay axırdı, həm də o sahələrdə çox çiçəklər olurdu. Məsələn, uzanırdın ora, o mehdə çiçəklər görürdü ki, belə-belə elə qəşəng tərpənirdi ki, hərəsindən bir cürüyü gəldi. Bənövşə çiçəyi, nərgi çiçəyi, kəkotu, hamısı elə bilir ki, yanaşa əhmizəm. Bizim kənd ümumiyyətlə maldarlığıdır, heyvandarlığıdır, xalçaçılığıdır. Belə də orada əsas da tütün, mənim yadımda da tütün əkirdi, biz tütün taxırdıq, orada uşaq vaxtı bizə tütün taxdırırdılar. Əlimizin də iynələri, yerləri hələ də qalıb, bax burada iynəli yerləri. Tütünü elə bil ki, əkirdi, sonra yığıb gətirəndə o yarpaq formasında gəlirdi. Onu belə-belə iynələr var idi, belə iynələr. Tütünü ora taxmalısan. Deməli, tütünü ora taxırdın, məsələn, iynə dolanda onu kəndirlərə, bir-bir salırdılar kəndirlərə, onu belə düzəldirdilər, ramka düzəldirdilər, asırdılar ora. Ondan sonra onlar quruyurdu, aparıb onu presləyib, təfil verirdilər. Həmin ərazi bəzən Məzrə nahiyyəsi kimi, o Osmanlı arxivlərində, o saxlanan İrəvan əyalətinin müfəssəl dəftərində də həmin ərazi Məzrə nahiyyəsi kimi göstərilir. Ən qədim abidə 7-ci, 8-ci əsrlərdə tikilmiş, hardasa Alban abidəsidir. Biz həmişə o kilsənin ətrafında oynayanda həmişə belə qışqırırdı üstümüzə ki, birdən murdarlayarsınız, ha, ora Allah evidir. Alban, biz də deyirdik ki, hə, erməni kilsəsidir. Da, bu deyirdi ki, yox, erməni kilsəsidir, Alban kilsəsidir. Biz də gülürdük ki, yəni uşaq idik da, elə bilirdik, nənəm Alman deyə bilmir, Alban deyir. Onun da yanında iki dənə qaradaş var idi, elə bil ki, qəbir daşı idi. Onu gəlib həmişə yazırdılar, onu rəhliyirdilər. Mən bir dəfə onu məndə soruşdum ki, sən ora nə yazılıb? Deyirdi ki, bizim dil deyil o, biz başa düşmürük. Bu, Alman hərfləridir. Kənddə kimin uşağının tutaq ki, qorxuluğu olanda, nəsə bir şey olanda, gəlirdi o arvadın yanına, o da həmin uşağı götürüb aparırdı həmin kilisəyə. Və həmin kilisədə o üstünə qara örtük salıb, əlində bir dənə də cəmi var idi, belə sarı piyaləsi var idi, mis piyalə. Və orada suya nəsə dua oxuyub, səpirdi onun üstünə. Kəndin əsas o tarixi mərkəzi həmin o Alban kilsəsinin ətrafındakı ərazidir. Və həmin o ərazidən, belə deyək də, Göyçə gəlinə tərəf olan o düzənli ərazidə qəbirsanlıq var idi. Və orada kənddə indi bir daş salamat idi, üstü yazılı daş idi. Onu heç ermənilər özü də oxuya bilmirdilər. Özləri də oxuya bilmirdilər, erməni hərflərini oxuyurdu, ancaq özləri oxuya bilmirdilər. Və o daşın üstündə yazılıbdır ki, mənim 7 sürü qoyun sürülərim var idi, nə bilim, at elxılarım var idi, mənim tarlalarım vəzir yağınla suvarılırdı. Belə, ancaq mən son anda bu dünyadan heç nə aparmadım. Yəni, qəbir daşının üstündə təxminən yazılan o yazının mənası belə idi. Bizdə həyətimizdə bir xaç var idi. O xaçın deməli hündürlüyü 2 metr yarım olardı, bəlkə də biraz çox olardı. Altında yekə bir qaradaş var idi, sal qaradaş idi. Eyni metr yarım belə, hündürlüyü metrdən çox olardı,
torpağı basılmışdı. Torpaqdan yuxarı hissəsi qara daş idi. Onun da üstündə eni 20, dedim qalınlığı 20, eni 1 metr 20 30 olan, hündürlüyü də 2 metr 2 metr 20 sant olan o hündürə qoyulan sarı daş idi, yekə daş idi. Onun üstündə xaç şəkli var idi və onun üstündə yazıları var idi. Deməli son vaxtları ermənilər gəlirdilər, o daşın üstündəki yazıları rəhləyirdilər. Qıpçaq kökü daha güclü olubdur o ərazidə. Çünki adi elementar bir şeyi götürək. Yəni ləhcədəki o fərqi götürək. Yəni j səsinin o qabarıq istifadə olunması, sağır nun səsinin qabarıq istifadə olunması. Yəni bunlar hamısı Qıpçaq dialektindən gələn təsirlərdir. Quraqlıq keçən aylarda kənddən bir nəfər seçilirdi. Həmin o bir nəfər ailənin ilk övladı olmalı idi. Əməli salih insan olmalı idi, təmiz adam olmalı idi və hamının belə deyək də hörmət elədiyi adam olmalı idi. Bir də həmişə o daşı ən çox güləş kişi deyirdilər, o aparırdı. O daşı son vaxtlarda isə Abdülhüsn kişi vardı, o aparırdı o daşı. Hətta mən özüm bir səfər o daşın aparmasında iştirak eləmişəm. Təsvir oldu ki, mən şofir işləyirdim. Qareyman kəndinə qədər maşınla getmişik. Oradan yuxarı maşın çıxmır, onlar getmişik. O kişi gəldi, oradan 3 dənə daş götürüldü. Daşlar da boz rəngli, belə 2 barmaq endə xırdaraq daşlar olurdu. Beləcə yastı, bax, 2 barmaq endə nazik-nazik boz daşlar idi. Ondan üçünü götürdü, öz papağında gizlətdi. Papağında gizlədəndən sonra getdiyi o daşı götürəndən sonra o danışmadı. Çünki mən əvvəlcədən demişdi ki, məni danışdırma. Kim də məni danışdırmaq istəsə, denən kardır. Qoşqar dağının zirvəsindən, özü də səhər tezdəndən gün çıxan anda o şehli, orada xüsusi daşlar var, özü də hər daşı yox. Orada qara üstü ağ çilli daşlar olur. Həmin daşı götürüb gətirməli idi və gün batana qədər gəlib çatmalı idi kəndə. Deməli, bu adam dağa gedib daşı götürüb qaydana qədər danışmamalı idi. Lal gedib lal gəlməli idi, ağzından bir kəlmə söz çıxmamalı idi. Həmin o daşı gətirən adamın qabağında qurban kəsilirdi. Sonra böyük təntənə ilə həmin daşı aparırdılar, kəndin yaxınlığında bir bulaq var idi, qara bulaq deyirdik. Özü də axar su olmalı idi, təbii bulaq olmalı idi. Və atırdılar o daşı həmin bulağın gözünə. Həmin adam atırdı daşı bulağın gözünə və deyirlər ki, ondan sonra yağış yağırdı və yağışı da nə vaxt dayandırmaq istəsələr, həmin adam gedirdi, daşı çıxardırdı və sonra həmin daşı evdə gözdən uzaq, belə təmiz bir yerdə saxlamalı idi. Daşnak Tutun Partiyasının liderləri qısa bir müddət ərzində bizləri ölümlə təhdid elədilər. Rayon rəhbərliyi səviyyəsində bizim oranı tərk eləməyimizi istədilər və biz o durna qatarı, o köç başladı yavaş-yavaş oradan çəkilməyə. Elə bu Göyçə ilə Kəlbəcərin arasında, Qaraqonun istiqamətində 9-10 kilometr məsafə idi. Orada minlərlə maşın var idi, minlərlə. Yük maşınları, minik maşınları, minimum yorğan döşək belə götürdük və həmən günü səhər tezindən də çıxdıq. Qərbi Azərbaycanın o İspitak bölməsində zəlzələ baş verdi, ermənilərin biraz başı qarışdı. Ona görə bizim qabağımızı kəsib, bizim ayın oyunlarımızı əlimizdən almadılar, ölüm itim biraz az oldu. Yaylağa ilk köçəndə həmişə biz hər sürüdən heyvan ayırırdıq, kəsirdik, aparıb atırdıq, orada bir dərə var idi. O dəriyə atırdıq, qurt payı deyirdilər. Əvvəl qurt onu, elə bil ki, heyvanı kəsirdilər, atırdılar dəriyə və qurt gəlib onu
yeyirdi. Və ondan sonra deyir, il uzunu qurt həmin obanın sürüsünə yaxın gəlmirdi. Belə deyək, o cıza girmə deyirdik, sonra ənzəli oyunları, sonra atlarını, kirin yağacı oyunu oynuyurduq. Şübləkən dağının, yəni biz yaylığa köçəndə ilk, belə deyək də, uşaqların, böyüklərin, belə deyək də, yaşlıların yox, ən birinci vəzifəsi o olurdu ki, Şübləkənin zirvəsinə çıxmaq və ora adını yazmaq. Şübləkən daşı var idi. O da, ora biz səhər tezən çıxırdıq uşaqlarla, taytuşlar 8-də, 9-da oxuyan vaxtlarımız idi. Zubil götürübü, çəkil görsüb, gedirdi ora. Haradası saat 12-yə zədən ancaq çatırdı ora. Çox hündürüydü o daşlar. O daşların hündürlüyü, eyni uzunu bəlkə də 4-5 metr, baxın, o dərəcə böyüydü. Üç tərəfdən sıldırım qayalıq idi, bir tərəfdə yaşıllıq var idi. Və onun düz təpəsində bir bulaq var idi. Şübləkən dağının alagöllərə tərəf enən ətəyində böyük bir daşlıq var, iri qaya parçaları. Baxın, həmin o məşhur alagöllər, petroqlifləri həmin qayaların üstündədir. Yəni, o daşın üstünə təsvir qoymaq, işarə qoymaq. Bu da yəqin ki, o mifik qeyri-şüuru olaraq həmin o mifik təfəkkürdən gələn şeylərdir. Onun yanında da bir dənə qaradaş var idi. Qaradaşın üstündə də bir at nalı şəkli var idi. Elə bil ki, İspisan onu döymüşdü. Bax, elə bir xatirə idi. Biz hamımız o daşın üstünə öz adlarımızı yazmışıq. Xıdır Nəvi bayramında biz əsas etibarilə buğdanı qoyururdular. Onu sonradan dəstlərdə qovut çəkirdilər, qovut deyirdilər ona, onu da o qovudu, sonradan pişirirdilər. Bayrama biz 2 ay qalmış hazırlıq görərdik. Evlərin özü də bayramaq. Məsələn, çərşənmələr 4 dənə, çərşənmədən 2 çərşənmə qavaq, birinə boş çərşənmə deyirdilər, birinə zibil küçərək. Oxu çərşənmədə hamı evlərini, eşilərini tökərdilər, evin içini zəni təmizləyərdilər. Mənim ən çox yadımda qalan o evlərin içini öv damlarında, əsasən o təndirzad olan yerlərin qəzetdən kəsirdilər, ya da ki, ax parçadan kəsirdilər, ora belə qəşək şeydən düzəldirdilər. Rəng belə-belə kəsib figura düzəl qoyurdular ora. Sonra da onları əhliyirdilər, belə-belə yumur-yumur əhliyirdilər, çox qəşək anılırdı. Sonra da biz lopa düzəldirdik uşaqlar. Lopanı əskini sarıyırdıq, məftillə bağlayırdıq, sonra bağlayırdıq, neçə bu yoğun qalınlıq eləyirdik onu, onu da salərkə qoyurduq. Uzun da belə olurdu, onu gecə atanda ki, görə kim ki çox yanır, kim ki çox hündürə atılır. Yumurta məsələn qoyurduq, yumurtanı qoyurduq, duzun içinə qoyurduq ki, bu yumurtanı duz bərkidirdi. Yəni o döyüşdürəndə yumurtanı qırmasınlar. Ət idi. Bozartma deyirdik də, onu verirdilər, ondan sonra müxtəlif meyvələr verirdilər. Əsas etibarilə ən çox alma, armud meyvəsini daha çox özdə bizdəki almarımızın tamı heçarda dəyərəm ki, yox idi. Toylarımız başqa cür idi məsələn. Toyda təzə gəlinlərin hamısının qabağına cəmaat yığılardı, o zurnaçılar. Çala-çala hamısı onların evinə gedərdi və onların qapısında oynanardı və onları toya çağırardılar. Bəy toy çadırına yola salınanda onun taytuşları onu döyürlər. Maraqlı burasıdır ki, Göyçədə, Bala Məzrədə həmin adət saxlanılmışdı. Deməli, bəyi axırıncı, deməli, subaylığının axırıncı gecəsini öz evlərində qalmır. Qardaşlıq gildə qalır və qardaşlıq gildən onu evlərinə gətirəndə, deməli, bu evə çatana qədər o taytuşlar, özdə yaşlılar yox, evlilər yox, subay uşaqlar, kim istəsə onu vura bilər. Bir sinif yoldaşıma sağdış durmuşdum. Yəni, toydan bir gün qabaq, deməli, sağdış 20-30 nəfərdən ibarət bir gəncləri yığırdı, bir tədbir düzənləyirdi, qonaqlıq verirdi və bəy qalırdı sağdış evində. Sabahsa günü sağdışın evindən bəy aparırdılar, tutaq ki, bəy evin öz evlərinə, onda döyülmə səhnəsi onda baş verirdi. Və mən indi uşaqlardan soruşuram, deyirəm, maraqlıdır. Bəs onda mən niyə döyürdülər, mən də qaçdım həqiqətən. Deyir, görüblər ki, qaçırsan, sənin də ona qatmaq istəyirlər, yəqin.
Həyat oyunda döyüblər. Xıdırla məni döyüblər. Qardaş ağamla ikimizi də zad eləyiblər. Çünki uşaqlar o vaxtı belə, bizdə belə bir adət var idi da. O gənclər kim əvvəlcə kim evlənsə, o evlilər üçün, evlənməyənlər evliləri döyürdü. Nəyə görə? Ona görə ki, onlar bizdən uzaqlaşırsan. Sən də bizim içimizə qarışmışsan, daha doğrusu desək, bax, belə bir mənada. Axır çərşənbədə bizdə, deməli, sulaşma olardı. Çox bana maraqlı idi. Məsələn, təzə gəlini su başına çıxardardılar, qulaq başına çıxardardılar. Ya krant deyirdi, krantın üstü aparardı, çıxardardı. Ya da ki, o qarabulaq deyirdi, qarabulaqda bir bulaq var idi, ora aparardılar. Evdə nə qədər ki pişirirdilər bayram şeyləri, xonçaları da aparırlar ora, bütün təzə gəlinlər ora çıxardı. Ən çox yemək o anam rəhmətlik tüyoğu kəsərdi. Onu qazanı da pişirərdi. Mən onu deyirdi, gəlin, qazanı açırdı, mənim yandıraq yanda yeyindi. Hən yadımda qalan yemək var. Birinci qapı düz qapımda. Düz qapımda yedim.